Hökumətin Qarabağın bərpası adı altında həyata keçirdiyi manipulyasiyalar həddindən artıq ağrıdıcıdır, dözülməzdir. Azərbaycan xalqının soyulmasıdır, Azərbaycan xalqına zülm edilməsidir. Mən təşəkkür edirəm tanınmış iqtisadçı və ADR partiyasının sədri Qubad İbadoğluya. O bir sıra mühüm faktlar cəmiyyətə təqdim edib. Qarabağda işğal altında olmuş və indi azad edilmiş 936 yaşayış məntəqəsinin 620-sini Azərbaycan hökuməti bərpa etməyi düşünmür. Eşitdiniz? Hər 3 yaşayış məntəqəsindən biri bərpa olunması gözlənilir. 936 yaşayış məntəqəsindən cəmi 316-sı bərpa olunacaq, 620-si bərpa olunmayacaq. Təsəvvür edirsiniz. Nə olacaq bəs o 620-si tarixdən silinəcək? İndi mən soruşuram. 620 yaşayış məntəqəsini həyatdan və tarixdən siləndən sonra İlham Əliyevin hansı haqqı olacaq? Ermənistandan tələb eləsin ki, Ermənistanda olmuş Azərbaycanlı yaşayış məntəqələrinə silmisən tarixdən. Onların adı da yaşamır, özləri də yaşamır. Azərbaycanın milli mədəni irsini məhv eləyən kim olur indi? Yaxşı, erməni işğal eləmişdi, daşına qədər çökmüşdü həmin yaşayış məntəqələrini. Bilirdik ki, düşməndir. İşğal eləyib bir gün həmin torpaqları azad eləyəcəyik, həmin yaşayış məntəqələrinə biz qayıdacağıq. İndi bizim qəhrəman əsgərimizin canı qanı bahasına biz o torpaqları azad eləmişik. İndi sizin nə haqqınız var ki, o 620 yaşayış məntəqəsini siləsiniz? Orada nə qədər adam yaşayırdı, az idi, çox idi, onu o kəndin cəmaatı bilər. O kəndin cəmaatı bilər ki, ora köçür yoxsa köçmür. Sizin nə haqqınız var və nəyə görə bunu eləyirlər? Bilirsinizmi nəyə görə eləyirlər, əziz həmvətənlər? Qarabağ əhalisinin konstitusion hüquqları pozulur. Deməli, torpaqları işğal olunub, uzun müddət məcburi köçkün həyatı yaşayıblar, bu bir zülüm. Üstəlik, Azərbaycanın hər yerində axı, indi yarımçıq da olsa bir torpaq islahatı olub. İnsanlar az da olsa pay torpağına malik olublar. Qarabağ əhalisinə həmin pay torpağı vermək istəmirlər. Qarabağdan məcburən köçürülmüş o 700 min nəfərə qədər insanın hamısının pay torpağı almaq hüququ vardı. Yəni o 620 yaşayış məntəqəsinin sakini olmuş Qarabağ əhalisinin torpaq hüququ, mülkiyyət hüququ konstitusiyaya zidd bir formada əllərindən alınır. Bəs nə olur o torpaqlar? O torpaqlar ya paşa holdinqə birbaşa məxsus olan şirkətlərə, aqroholdinqlərin əlinə keçir, yaxud da başqa oliqarxlara, nazirlərə, digər deməli vəzifəli şəxslərə məxsus olan, hökumətin himayəsində olan digər aqroholdinqlərə keçir. Və beləliklə 100 min hektarlarla torpaqlar sahibindən alınır, oralarda böyük təsərrüfatlar qurulur, varlılar daha da varlanır. Yoxsullar onsuz da erməni işğalından əzab çəkmiş Qarabağlılar bu dəfə də torpaqsız qalırlar. Bu dəfə də Azərbaycandakı rejimin ədalətsizliyi və acgözlüyü sayəsində torpaqsız qalırlar. Bundan gedir söhbət. Çox dəhşətli bir məsələdir və yeri gəlmişkən bütün Azərbaycanlıları bu səfərbər eləməlidir. Biz necə oturub sadəcə seyr eləyəcəyik ki, Azərbaycanın Qarabağ bölgəsində 620 tarixi yaşayış məntəqəsi yer üzündən silinsin? Onlar daha yaşamayacaqlar. Bax, başqa bir məsələ. Azərbaycan hakimiyyəti həddindən artıq bu Qarabağın bərpası işini ləngidir. Çox ləng aparır. Baxın, İkinci Dünya Müharibəsinin, biz ona vətən müharibəsi deyirdik, keçmiş Sovet təbliğatı ilə. Deməli, o İkinci Dünya Müharibəsinin şahidləri çox az qalıb. Amma tarixdən əksəriyyətimizin məlumatımız var. O dəhşətli, o milyonlarla insan itkisinə başa gəlmiş, çox Avropanın demək olar ki, başdan başa dağıdıldığı o müharibənin yaralarının əksər hissəsi ilk 5 ildə sarıldı. Həm Almaniyada, həm Sovet İttifaqında, elə birinci müharibədən sonraki 5 illikdə böyük-böyük şəhərlər bərpa olundu, milyonlarla mənzillər tikildi, obyektlər istifadəyə verildi və əsasən bərpa işlərinin əsas hissəsi birinci 5 ildə həyata keçirildi. Təsəvvür edirsiniz, miqyas nə boydaydı o zaman dağıntıda. İndi deməli, Qarabağda bizim azad olunmuş ərazilərimiz o miqyasla müqayisə edəndə bir ovuc, balaca bir ərazidir. 2100
40-cı ilə qədər İlham Əliyevin planı var ki, o qayıdış proqramı davam eləsin. Yəni 2020-də torpaq azad olur. Qarabağın bərpası proqramını planlaşdırırlar düz 20 il ərzində. Rezin kimi dartıb uzadırlar. Niyə görə uzadırlar bunu? Bir səbəbini dedim. Əhali ora gəlmədən bütün nəyi var oranın sərvətlərindən istifadə eləməyə. Artıq istifadə edirlər. Örüş kimi istifadə edirlər. Əkirlər, biçirlər, satırlar, varlanırlar. Əhali olmasa da. İkincisi, deməli o bərpa işlərinə çoxlu dövlət vəsait ayrılacaq. Çox böyük miqdarda. Belə təsəvvür edin ki, yalnız 2 ildə 2021-2022-ci illərdə cəmi 2 ilin ərzində artıq Qarabağın bərpası adı altında 6,5 milyard manat büdcədən pul gedib. Yəni hər ilə 3 milyarddan artıq 20 il hesablasaq 60 milyarda qədər puldan gedir söhbət. Təsəvvür edirsiniz siz nə qədər puldan gedir söhbət? Üstəlik hələ o tərəfdə ayrı bir büdcə də deməli İlham Əliyev elan edib ki, minadan təmizləmək üçün də orada bir 25-30 milyard da onun üçün istəyir. Deməli ölkənin bütün sərvətləri, indiki və gələcək sərvətləri Qarabağın bərpası adı altında yandaş şirkətlər vasitəsilə mənimsəniləcək. Bəs niyə görə uzadırlar? Çünki başqa şirkətlərin, başqa tikinti təşkilatlarının, başqa podratçıların bu prosesdə iştirakını istəmirlər. Və özlərinə məxsus olan şirkətlər ildə elə 2-3 milyardlıq iş görə bilirlər, pul silə bilirlər, bu qədər bacarırlar. Ona görə də uzada-uzada gedirlər ki, yad əllərə pul düşməsin. Bütün deməli Qarabağın bərpası üçün nəzərdə tutulan o milyardları onlarla özlərinə və yaxınlarına aid olan şirkətlər həzm eləsin. Sonra da bilirsiniz ki, həmin puldan necə istifadə olunacaq. Bircə fakt, bu barədə artıq danışmışam, amma hesab edirəm ki, o qədər dəhşətli soyğunçuluq və ədalətsizlikdir. Biz bu barədə çox danışmalıyıq, hər fürsətdə bu barədə biz müzakirələr açmalıyıq. Cəmisi 2 ilin ərzində hələ əhalisi qayıtmamış Qarabağda yol tikintisi adı altında artıq 5 milyard manata qədər pul sərf olunub. Yol tikintisi nə olarmış? Yol nədən tikirlər? Qızıldan mı tikirlər? Nə eləyirlər? O yolların əksəriyyəti xırda istisnalarla, indi məsələn o Horadizdən Şuşaya çəkilmiş yeni yol istisnadır. Bir neçə başqa yollar da istisna ola bilər. Amma qalan yollar axı Sovetdən qalma yollardır. Onların yəni böyük torpaq işə aparmaq lazım deyil. Onun bünövrəsi var. Onun sadəcə asfalt örtüyü yenilənəcək. Amma baxın, yol tikintisi adı altında 2 ilin ərzində 5 milyard manat. 5 milyard manat bilirsinizmi? Nə qədər böyük rəqəmdir. Ölkə iqtisadiyyatına 5 milyard. Məsələn, sahibkarlığın inkişafı üçün, pul xərclənsə, yeni gerçək iqtisadiyyatın qurulması üçün 5 milyard manat istifadə olunsa, ölkənin iqtisadiyyatını xeyli dərəcədə yenidən qurmaq olar. Amma o 5 milyardı heç kimin yaşamadığı ərazilərdə yol tikintisi adı altında artıq siliblər gedib. Bu cür istifadə olunur Qarabağın bərpasından. Ona görə də, əziz həmvətənlər, bilmək lazımdır ki, çox təəssüf ki, bizim igidlərimizin canı, qanı bahasına azad edilmiş, bizim müqəddəs saydığımız o torpaqlardan bir qrup adam yalnız faydalanır. Hər şey onlarındır. Tikintini onlar həyata keçirir. Təkcə yol məsələsi deyil ki, indi bina tikintisi var, öz şirkətləri tikir. Obyektlərin tikintisi öz şirkətləri. Otellər tikirlər özlərinə aid. Bravolar tikirlər özlərinə aid. İctimai yaşayış müəssisələrinin hamısı özlərinə aid. Orada hər şeyi bir qrup adam mənimsəyir. Yaxud da öz xarici ortaqları ilə paylaşırlar. O xarici ortaqlar da çox diqqətlə seçilir. Orada da təsadüfi bir ortaq yoxdur. O xarici ortaqlar da hansısa məsələdə bu ailə hakimiyyətinin işinə yaramış xarici tərəfdaşlardır. Onu da belə yarım rüşvət kimi həmin o xarici partnyorlara təqdim edirlər, tərəfdaşlara təqdim edirlər ki, onlar da bu prosesdə iştirakçı olsunlar, onlara da bir pay verilir. Başqa heç kimə yox. Deməli, o torpaqları azad eləyən igidlər aclığa sövq ediliblər. 80 manat veterana müavinət verirlər. Qazilər 250, 300, 400 manat pensiya müavinətin əlində qalıblar. İntihar eləyirlər, dolana bilmirlər. Şəhid ailələri həmin qaydada əziyyət çəkirlər. Amma deməli, həmin torpaqları ki, millətimizin, ordumuzun canı qanı bahasına əldə olunub, onları şəxsi varlanmaq üçün istifadə edirlər.
Ve bu programın 2040-cı ilə qədər uzanması başka ne demektir, əziz həmvətənlər? Qarabağ əhalisinin mütləq əksəriyyətinə o demektir ki, o torpaqlarda yaşamaq ismet olmayacaq. Elbette ki, biz inşallah imkan vermərik ki, onların o planları gerçəkləşsin. 2040-cı ilə qədər ailə hakimiyyətinin heç izi tozu da qalmaz Azərbaycanda. Amma bunların söhbət niyyətindən gelir. Bunların niyyəti budur ki, bunlar Azərbaycan xalqına bunu rəva görürlər ki, baxın, 93-cü ildə işğal olunmuş torpaqların əhalisi bir də ora qayıtsın 40 il, 47 il keçəndən sonra. Nə qədər adam qalar ki? Artıq o torpaqlardan didərgin düşmüş insanların yarıya qədəri dünyasını dəyişib təəssüf ki. Qarabağ görmədən, ev eşi, yurd yeri görmədən o insanlar artıq dünyasını dəyişiblər. Daha 10 illər ərzində bu prosesi uzatmaq nə deməkdir? Yəni o torpaqları xatırlaya biləcək. O torpaqlar üçün qəribsəmiş, yuxusuz gecələr keçirmiş, ağlamış, sızlamış yüz minlərlə insan o torpaqlara köçə bilmədən ölümə məhkum edilə bilər. Ona görə də durdurulmalıdır bu. Azərbaycanın o cənnət guşəsinin, Qarabağın 620 yaşayış məntəqəsinin yer üzündən silinməsi durdurulmalıdır. O 700 min nəfər məcburi köçüşünün torpaqlarının bir ovuc oliqarx tərəfindən mənimsənilməsi durdurulmalıdır. Bu prosesin rezin kimi dartıb uzadılması, 2040-lara qədər aparılması və məcburi köçkünlərin torpaq dərdi ilə dünyasını dəyişməsinə yol verilməməlidir. Kim eləməlidir? Biz birlikdə eləməliyik.